Bakıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Reportun xəbərinə görə, hadisə noyabrın 6-sında paytaxtın Sabunçu rayonu ərazisində qeydə alınıb. Belə ki, Bakı şəhər sakini Nurlan Ağazadə idarə etdiyi Vaz 2107 markalı avtomobili ilə Ramana qəsəbəsi, Ağurov küçəsi ilə Ramana qalası istiqamətində hərəkətdə olan zaman yolu keçmək istəyən paytaxt sakini 1987-ci il təvəllüdlü Elyana Məmişovanı vurub. Daha sonra sürücü qadını avtomobili ilə Ramana qəsəbəsində yaşayan qohumu Fəalə Musayevanın evinə aparıb. Orada təcili tibbi yardım çağırıb. Tibbi yardım gələn zaman Məmişova ölüb. Faktla bağlı Sabunçu rayon polis idarəsində cinayət məcəlləsinin 263.1.3-cü maddəsi ilə cinayət işi başlanılıb. Araşdırma aparılır.